Türkiye'nin 81 şəhərində ictimai və sosial obyektlərin fəaliyyəti müvəqqəti dayandırılır. Bu barədə Türkiye'nin Daxili İşlər Nazirliyi məlumat yayıb. Bildirilib ki, koronavirusun yayılmasının qarşısını alması məqsədilə bir sıra qərarlar qəbul olunub. Belə ki, yerli vaxtla saat 00:00-dan etibarən Türkiye'de əyləncə mərkəzləri, idman salonları, kino və teatr salonları, o cümlədən insanların kütləvi şəkildə toplaşa biləcəyi bütün ictimai obyektlərin fəaliyyəti dayandırılacaq.